Məlumdur ki, artıq bütün apteklərdə koronavirus testi satılır və son günlər COVID-19 virusunun yeni ştamı olan omikrona yolxanların sayının artması ilə bu testlərə maraq artıb. Çünki bu testlər vasitəsilə insanlar xəstəxanalara getmədən evdə virusa yoluxub-yoluxmadıqlarını öyrənə bilirlər. Vətəndaşlar da hesab edirlər ki, həmin testlərin qiymətləri xəstəxanalardakı qiymətlərdən daha ucuz, rahat və tez başa gəlir. Biz də hal-hazırda bu testlərin qiymətlərini və apteklərdə olub-olmadığını öyrənəcəyik. Yaxma var. Qan yoxdur. Bunlar neçədir? 16-50 depodan gəlir. Bu yaxmadır. Bəli, ağız suyu. Qan necə olur? Aha, onların qiyməti neçə olur? Ümumiyyətlə, olubmu sizdə əvvəl? Qanla olan yoxdur. Qanla olan hazırda yoxdur. Bunlar neçədir? Bunlar 16 manat 50 qəpikdir. 16 standart qiymət. Standart qiymətdir. Bəs tələbat necə var mı bunlara? Hə, çox istifadə olunur, çox tələbat var. Və tapılır da hər an, yəni. Hə, bizdə tapılır. Nə vaxt ki depoda varsa bizdə də olur yəni. Bəs orada doğruluğu nə dərəcədə düzgündür? Həkimlər də razıdır, narazılıq eləmir. Həkimlər özləri də gəlir alır bizdən. Aha, doğru nəticə verir. Nəticə verir, deyir, düz göstərir. Depolardan 6 manat 20 qəpiyə gələn o COVID testləri indi hal-hazırda yoxdur. Yəni xəstələr də özü yəni xüsusən onu gəlib axtarırlar ki, o qiymətə istəyirəm. COVID testi var sizdə xanım. Neçədir? 16 manat. Problem yoxdur. Bir dənə sən verin də. Salam əleyküm. Əleyküm. Covid testi aldınız. Nəyə görə aptekdən alırsınız? Məsələn, xəstəxanalarda eləmirsiniz? Xəstəxanalarda o kere çox olur. Gedirsən millət çoxdur. Ona görə bunu alıram ki, evdə öz ev şəraitində testi yoxlayaq. COVID İnanırsınız mı bu testlər doğru çıxır? İnanırıq da ben niyə? Bundan başqa əlacımız var, başqa nəyəsə inanaq. Soruşulan COVID testləri əslində 3 cürdür. Bir burundan analizlə götürülən, çubuq vasitəsilə, ağız suyundan olan COVID testləri, bir də ki, barmaqdan qanla götürülən COVID testləri. Hər üçü tapılır mı apteklərdə, yoxsa gec-gecdən? Digər apteklər dediyim kimi bilmirəm. Biz də amma bundan olduğu üçün bunu təklif edirik müştəriyə. Qan olan yoxdur. Qan olan yoxdur. Təbibdən isə sorğumuza cavab olaraq bildirildi ki, ekspres testlərdən bütün dünyada istifadə olunur, lakin onların dəqiqliyi PCR testləri ilə müqayisədə zəifdir. COVID-19-un təyin olması üçün istifadə olunan ekspres testlər, yəni ölkədə rəsmi qeydiyyata alınmır. Bunun səbəbi ondan ibarətdir ki, bir çox şəxslərdə bu testlərin neqativ çıxma ehtimalı yüksəkdir. Misal üçün, yeni yoluxmuş, virus yükü az olan asimptomatik xəstələrdə bu testlər daha çox hallarda neqativ göstərə bilir. Pozitiv göstərdiyi hallar isə daha çox xəstəliyin əsas simptomatik dövründə yüksək hərarətli, yüksək viral yükü olan şəxslərdə olur. Lakin PCR testlərinə gəldikdə isə onlar ölkədə hal-hazırda yeganə diaqnostik metod kimi tanınan metoddur. Həm Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən qəbul olunan əsas diaqnostik metod olduğuna görə, həm də onların doğru göstərmə ehtimalı, yəni həssaslığı və həssaslığı yüksək olduğuna görə hal-hazırda istifadə olunan əsas diaqnostik metod PCR testləridir. Buna baxmayaraq, ev şəraitində insanların ekspres testlərdən istifadə etməsinə hər hansı qadağa qoyulmayıb. Ümumiyyətlə, bu cür testlərdən bir çox xəstəliklərdə istifadə edilə bilər.